işimiz bu şagirdler hamısı bütün bir yerde kolektif şekil çektirdi. Biraz böyle dayanın da. Onu da deyim size. Amin. Ve bir kimin burada adını çekirikse hemen şagird gelsin. Öz şeklini burada təqdim eləyə alsın. Bu əlinin şəklidir. İçindən elə bildim pul düşdü. Əlinin şəklidir, bəlkə papası bu. Təbrik eləyə alqışlayan əlini. Bu Nadirin şəklidir. Alçan serimlər kritikadır. Bu Şəmsanın şəklidir. Şəmsanı hamdan çox istəyirəm. Elşənin şəklidir. Bu Bədrədirin şəklidir. Bunu da çox istəyirəm. Şöyle bir özel bir şey.